Məlikə Abbaszadə İsmayıllıda vətəndaşlarla görüşüb, qəbulda ona yaxın vətəndaşın müraciətlərinə baxılıb. Vətəndaşlar buraxılış, sınaq və qəbul imtahanları ilə bağlı müraciətlər ediblər. Bundan başqa sorğu, fikir və təkliflərini də bildiriblər. Evladımın məsələsində müraciət eləmişdim. Bu il qəbulda iştirak eləyir. Məlikə xanıma müraciət elədik, Dövlət İmtahan Mərkəzi rəhbərinə. Sağ olsun, qəbula görə məsələni həll elədilər. Şagirdim Sergeyeva Yelena bu il ali məktəbə qəbul zamanı bir balaca narahatçılıqlar əmələ gəlmişdi. Bunun üçün bugün biz Məlikə xanıma müraciət elədik və o da bizə çox böyük köməklə elədi. Bir abituriyentin əvəzinə ayrı bir şəxs, özü artıq tələbə olan və vaxtı ilə yaxşı nəticə göstərən şəxs daxil olmaq cəhd etmişdir. Belə insanlar üçün əvvəlcədən elan edirik. Onların nəticələri ləğv olacaq və bu il onlar heç bir imtahanlarda iştirak etməyəcəklər. Qəbuldan sonra keçirilən müşavirədə isə 2019-cu ildə tətbiqi nəzərdə tutulan buraxılış imtahanlarının və ali təhsil müəssisələrinə qəbul imtahanlarının yeni modeli barədə müzakirələr aparılıb. Həmçinin bu ay keçirilən 9-11-ci siniflərin buraxılış imtahanları da təhlil olunub. Gələn ildən qəbul qaydaları dəyişəcəkdir və bununla əlaqədar biz il boyu mütəmadi olaraq regionlarda belə müşavirələr keçiririk. Qeyd edək ki, 2019-cu ildən etibarən qəbul imtahanı 5 ixtisas qrupu üzrə aparılacaq. Abituriyentlər 1, 2, 3 və 4-cü qrupa aid ixtisaslara qəbul olmaq üçün 3 fənn üzrə imtahan verəcəklər. 5-ci ixtisas qrupu və orta ixtisas təhsili müəssisələri üzrə müsabiqə isə buraxılış imtahanlarının nəticələrinə əsasən aparılacaq.